Dəyərli dostlar, hörmətli xanımlar və bəylər, hamınızı salamlayıram və bu gözəl bazar günündə vaxtınızı, zamanınızı ayırıb uzağa toplaşdığınız üçün minnətdarlıq edirəm. Təbii ki, bizi bura toplayan bugün düşdüyümüz vəziyyətli Azərbaycanın problemləridir. Məndən əvvəl çıxış edənlər də, Ağa da, Pənah bəy də qeyd etdi ki, uzun müddətli insanlarımız bir araya toplaşmır, uzun müddətli ictimai siyasi təşkilatlar bir araya toplaşıb bu məsələləri müzakirə etmir. Bugün cəmiyyətin müxtəlif spektrlərinə bu toplantı ilə bağlı müraciət olunub. Həm ictimai siyasi təşkilatlara, həm fərdi vətəndaşlara ki, bir yerdə müzakirə edək, hara gedirik, vəziyyətimiz nə yerdədir, bundan sonra nələr olacaq, necə olacaq. Baxmayaraq ki, ictimai siyasi təşkilatlar bu barədə kütləvi informasiya vasitələri də çıxış ediblər, hökumətə, dövlətə, iqtidar mənsublarına böhrandan çıxış yollarını göstəriblər. Lakin təəssüflər olsun ki, böhrandan çıxış yollarını göstərən ictimai siyasi təşkilatların ya səsi eşidilməyib, ya onlara ümumiyyətlə fikir verilməyib. Atılan addımların da hamısı xaotik və yaxud da cari addımlardır ki, onlar da strateji olaraq ölkəni böhrandan çıxarmaq, strateji olaraq ölkəni böhrandan xilas etmək yollarını göstərən amillər deyil. Bugün kifayət qədər bu auditoriyada insanlar var, kifayət qədər ictimai siyasi təşkilatları İctimai siyasi təşkilatların nümayəndələri var. Hesab edirəm ki, bu insanlar ən azı bu tipli tədbirləri bundan sonra rəhbərlik səviyyəsində, sonra isə kütləvilik səviyyəsində davam etdirməyin yollarını aramalıdırlar. Mən böhranın gətirilmə səbəbləri, böhran niyə baş verib, iqtisadi böhranı nədir, siyasi böhranı nədir, bununla bağlı sizlərin danışıb görmək niyyətim yoxdur. Sadəcə olaraq zala burada iştirak edən ictimai siyasi təşkilatlara müraciət edərək bir cümlə deyirəm. Biz bundan sonra da bu tipli tədbirlərin daha böyük zallarda və bəzən açıq havalarda keçirilməsi, xalqımızın problemlərinin aradan qaldırılması istiqamətində cəmiyyətin aparıcı qüvvələrinin, cəmiyyətin siyasi qüvvələrinin, ictimai siyasi təşkilatlarının və sonda bütövlükdə Azərbaycan vətəndaşlarının bir arada olmasının yollarını aramalıyıq. Bu bizim missiyamızdır, bu bizim görəvimizdir, bu bizim vəzifəmizdir. Bunu etməyəcəksə, hər kəs o görəvdən, o missiyadan imtina etməyi bacarmalıdır. Bu insanların hamısı yığışıb nəhayətdə biz nə etməliyik sualını, bircə cavabını tapmağa borçludurlar. Və ona görə də bugün bura toplaşanlar hesab edirəm ki, iclasdan sonra da ictimai siyasi təşkilatların nümayəndələri bir arada oturub bu məsələni müzakirə etməlidirlər. Bundan o tərəfə artıq, yenə deyirəm, cəbhə dönəmində belə bir məsələ var idi. Müharibənin aktiv getdiyi dönəmdə mən keçmiş müharibə veteranı kimi döyüşdüyüm deyirəm. Bundan sonra artıq bizim yaşayış məskənləridir. Bundan sonra artıq Azərbaycan məsələsidir. Bundan sonra bizim fərqli məsələlərimiz deyil. İqbalın və yaxud da bir başqasının problemlərinin həll olunub olunmaması məsələsi deyil. Ona görə də təklif edirəm, ictimai siyasi statusu olan da olmayan da təklifləri olanlar da buradan sonra da bu birliyi davam etsinlər və insanlarımız heç olmasa bir yerə toplaşa bilsin, dərdlərini xaotik şəkildə, hakimiyyətin repressiyası qarşısında əzlərək yox, sistemli ardıcıl siyasi ictimai təşkilatların mübarizəsinin fonunda və onların öncülüyü ilə davam etsinlər. Təşəkkür edirəm.